Sumqayıt'dan Emir Ağayev etirazını bildirir. Rəqib futbolçuları, yəni zədəli oyuncu vardı deyə niyə oyun devam etdirirsiniz iddiası ilə və hakim futbolçuları yanına çağırır. Elçin Məsiyev şifahi xəbərdarlıqla mı kifayətlənəcək yoxsa vərəqə mi göstərəcək? Şəhriyar Əliyev, Əmir Ağayev və Mikel şifahi xəbərdarlıq, bəli, vərəqə ehtiyac yoxdur. Futbolçuları sakitləşdirir hakim. Və burada 2-10 nömrə Dani və Əmir Ağayev söhbəti davam etdirirlər. Sumqayıtda isə əvəzləmə meydanı tərk edən 8 nömrəli oyunçu Peyman Baba idi. Onun əvəzinə Ehtiram Şahverdiyev oyunu davam etdirəcək. Hər halda Ehtiram Şahverdiyev irəlidə, yəni Peyman Babayın mövqeyini hücum zonasında oynayacaq. Bu artıq Sumqayıtda ikinci əvəz etmədi. Zubir, Michel, ilerleyebilmedi, ötürmedi de bilmedi.